Jackpot bir qiymətə sizlərə Kia Optima. SXL tam full komplektasiya avtomobil möhtəşəm bir qiymətə satışdadır. Gəlin ümumi şəkildə avtomobili təqdim eləyək. Bizi takib eləməyənlər takib edib bəyənsinlər ki, bizdə təmiz maşınlar əlimyandıya çıxır. Avtomobil 2013-ün 2 turbo mühərrik polnu full optimasıdır. Bax, qazan sistemin tam ideal, zapaskası, danqrat açar, hər bir şey üzərində, onunla nömrə üstündə qalacaq. Diod stoplardır. Qara-qara salonla təkərlərinə kimi təptəzə. Bax, salonu göstər, dəri salon, oturacaqların isitdilməsi, panorama lyuk, yəni bu komplektasiyada, yəni bu qiymətə yoxdur. Bax, ön qapıların açarsız daxil olması, güzgülərin qatdalanması, ölü zona, infinit səs sistemi, sükanın qızdırılması, lip stoplar, oturacaqların isitdilməsi, soyudulması, start stop, ruçnoyuna qədər əldədir, avtoholdur. Bax, VIN kod da təqdim eləyək. VIN kodda bir dənə arxa podpresin qırığı ilə gəlib. Bir də ön hissə kapot balaca batıqla gəlibdir. Bax, izləyib baxa bilərsiniz, tam olaraq VIN kod da tam şəffaf şəkildə sizlərə göstərdik. Bax, avtomobildə kosmetikaya ehtiyacı yoxdur. Motor, korobka, kuzov dediyimiz kimi əla bir vəziyyətdə 2013 2 turbo SXL tam full variantdır. 136 min probekdədir. Avtomobil təcili sahibinə pul lazım olduğu üçün cəmi 17.600 manatdır. Bəli, nağd olaraq sahibinə çatan puldur. Ünvanımız Köhnə Günəşli, ucuz avtosalon. Kim də öz avtomobili təcili satırsa, bizlə əlaqə saxlasın ki, real satış bizdədir. Buyurun, xidmətinizdəyik.